Varikoz əvvəl estetik xəstəlik sayılırdı, indi isə ciddi, ölümcül problem olduğu aşkar edilib. Bu sözləri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu deyib. Bütün yayınlar artıq tamamen estetik kəlməsini kənara atıblar. Bu ciddi mənada böyük bir xəstəlikdir, ciddi ölüm səbəbi var. Doktor mən işte bir ay sonra, iki ay sonra deyib gələcəm deyən xəstələrimizin işte bu 5 il Azərbaycanda işləyirəm. Bu 5 ildə 2 nəfər gələ bilmədi. Yəni əməliyyat planı var idi. Analizləri vermişdi. İşte biz zəng eləyəndə başqa birisi telefon açdı ki, artıq o heç bir şəkildə gələ bilməyəcək. Belə 2 nəfərimiz var. Yəni öldürücü bir xəstəlikdir. Ya süründürür, ya öldürür. Ən sevdiyim cümlə, sizdə varikoz varsa, siz əməliyyat olacaqsınız. Yəni bu bir mənalı, ya sizin ömrünüz boyunca işte mənim xəstəliyim var deyib zarayacaqsınız, ya da kəməliyyat olacaqsınız. Həkim həmçinin varikozla bağlı əhali arasında yayılan mifləri də dağıdıb. Köpük tədavisi elədim, Allah belanızı versin, bu damarlar yenə yarandı, bəs mənə deyiblər ki, yaranmayacaq, yaranacaq. Hər nə qədər siz estetik əməliyyatla uğraşırsınızsa, o estetik həmişə geri dönəcək. Çünki siz yenə də həyatınızı davam edirsiniz və bunu ayaq üstə keçirirsiniz. Yenə təzə damara yarana bilər, bu bir. Heç bir işini bilən cərrah sizə köpük tədavisi sonrası, ya da ki mikrolazer, işte cild lazeri sonrası, bunlar bərpa olmayacaq, anam canı deyirsə yalan deyir. Bu bir. İkincisi, damar genişliyim var, amma tromblaşma yoxdur. Bu mənim ən çox məni narahat edən bir yaxlaşımdır. Çünki insanlar damar xəstəliyinin damar genişləməsindən deyil də tromblaşmasından qorxur. Genişləmə var, ağrı var, adam sızıldayır, adam yarım gün sonrası ayaqlarını hiss eləmir. Ayaqlar şişir, qızarır, qaşınır, dəri çat-paçat içindədir. 6 ayda bir, 1 ildə bir işte yara açılır, bağlanır. Amma deyir ki, tromb var mı doktor? Yox, maşallah, maşallah, trombumuz yoxdur. Yəni, əməliyyat olmaya bilərik. Ən böyük miflərdən birisi. Doktor tromblaşandan sonra işte bizə tromblaşıb, işte müalicə elədilər, tromb getdi. Amma yenisi yaranıb. O tromb getmir, o orada qalır, yapışır. Sadəcə onun üstünə yenisi minir. Bu ən çox öldürücü bir səbəbdir. Tromblaşma var idi, siz ömür boyu corab geyinməliydiniz. 5-6 həftə ağrıdı, qızartı keçdi, siz corabı çıxardı, batırsınız. Amma tromb qalır. Sonda həkim, vaxtında müayinənin vacibliyindən, gün ərzində çox ayaq üstə çalışan insanların isə elastik corablardan istifadə etməyini, 45 yaşdan sonra isə hər kəsin ildə ən azı bir dəfə müayinədən keçməyinin vacibliyini vurğulayıb.